Aşura günü deyirlər Hürrüm bədəni titriyirmiş. Yanındakı soruşdu ki, sən niyə titriyirsən, qorxursan? Deyir, məndən soruşsaydılar ki, Kufədə ən şücaətli kişi kimdir, deyərdim Hürdü. İndi bədənin titriyir. Bunların nəyindən qorxsun, sayları da azdır. Dedim, mənim qorxum bunlardan deyir ki, özümü cənnətlə cəhənnəmin arasında hiss edirəm. Başa düşürəm ki, bu an bir qərar verməliyəm, ya əbədi cənnətə gedəcəm, ya əbədi cəhənnəmə gedəcəm. Ondan sonra atın sürdü, gəldi İmam Hüseyn ağaya tərəf. Bu Hüseyin kimdir mənim, didəm giryan eləyir. Səbrimi əldən alır, bağrımı əlqan eləyir, eləyir. Gələndə də yavaş-yavaş zikr elirdi, deyirdi Allahümmə tubtu iləyik. Allah, sənə tərəf qayıdıram, məni qəbul elə. İnni ərəbtu qulubə əvliyaikə və avlada avliyaik. İlahi, mən bir kəsəm ki, sənin dostluğun qəlbini narahat eləmişəm və onun ailəsinin qəlbini narahat eləmişəm. Və güman eləmirdi ki, imam onu qəbul eləyər. Özün günahkar bilirdi. Özünə deyirdi, ax, sən bais oldun, gəlsin, çıxsın bu torpağa Hüseyn. Gəldi İmam Hüseyn ağanın qabağında başın salmışdı aşağı, üzrxahlıq eləyirdi. Bu Hüseyn zayan su kənarında. İmam ağalıq nümunəsidir, böyülük nümunəsidir. İmam istəmir kimsə xəcalət çəksin, dedi, irfə rəsək, hür başı qaldır, xəcalət çəkmə mənim qabağımda. Dedi, ağa, icazə versən, mən birinci gedim döyüşə. Səni birinci mən narahat eləmişəm, istəyirəm birinci də mən gedim döyüşə. İmam dedi ki, sən azadsan. Nədir məcnun, nədir aşın, nədir leyli? Bu Hüseyndür ki, bu Hüseyndür ki, cəmi aşıqların məcnunu biyaban eləyir. Getdi meydanda vuruşdu, axırda yıxılmışdı yerə. İmam Hüseyn ağa gəldi, başını götürdü, qoydu dizlərinin üstünə. Bir söz nə deyirdi öz-özünə? Deyirdi ki, hür, başın hara çatıb ki, imamın dizinin üstündədir. Başın nə uza məqama çatıb, hür sənin. Götürdü, deyirlər, yarası var idi, o yarasını dəsmalla bağladı. Ondan sonra buyurdu, əntə horrun, kəma səmmət kə ummu kə horra. Sən azadsan, necə ki, anan sənə azad doğur. Yəbnə Zəhra sənsən mehrumunir, Yəbnə Zəhra sənsən neymənəmir, Yəbnə Zəhra sənsən saqeyi eşq, badeyi eşqü və bizdə əsir. Sallallahu aleyhə sənsən, sallallahu aleykə ya Hüseyn, sallallahu aleykə ya Hüseyn, sallallahu aleykə ya Hüseyn.